Nühafəsil, şuur və kainat əlaqəsi, dərk edən varlıq və dərk olunan reallıq. İnsan kainatı anlamağa çalışarkən çox vaxt ən fundamental suallardan birini nəzərdən qaçırır. Kainatı dərk edən nədir? Bu sual sadə görünsə də, fəlsəfənin və elmin ən mürəkkəb problemlərindən birini təşkil edir. Çünki reallıq haqqında bildiklərimizin hamısı bir vasitə ilə əldə olunur, şuur vasitəsilə. Bu səbəbdən kainatı anlamaq cəhdi əslində onu dərk edən sistemin, insan şuurunun mahiyyətini anlamaqla başlayır. Qədim düşüncədə şuur anlayışı. Qədim fəlsəfi sistemlərdə şuur müxtəlif formalarda izah edilmişdir. Plato şuuru ideyalar aləmi ilə əlaqəli hesab edir və insan ruhunun maddi dünyadan daha yüksək reallığa bağlı olduğunu irəli sürürdü. Aristotel isə şuuru canlı varlığın forması kimi izah edir və onu həyatın təşkil edən prinsipi kimi qəbul edirdi. Şərq fəlsəfəsində bu anlayış daha geniş və ümumi çərçivədə təqdim olunmuşdur. Hind və Çin düşüncə məktəblərində şuur fərdi xüsusiyyət kimi deyil, kainatın ümumi və fundamental prinsipi kimi qəbul edilirdi. Bu yanaşmalar göstərir ki, şuur anlayışı qədim dövrlərdən etibarən yalnız bioloji proses kimi deyil, daha geniş reallığın bir hissəsi kimi dərk olunmuşdur. Dini mətnlərdə şuur və ruh. Dini mənbələrdə şuur çox vaxt ruh anlayışı ilə ifadə edilir. Quranda ruhun mahiyyəti haqqında verilən məlumat onun insan biliyindən daha geniş fenomen olduğunu göstərir. Bu yanaşma şuurun tam izah edilə bilməyən, lakin mövcudluğu danılmaz olan reallıq olduğunu vurğulayır. Eyni fikir Baybildə də öz əksini tapır. İnsan bədəninin maddi elementdən, həyatın isə ona verilən nəfəsdən ibarət olduğu fikri maddi və şuuri səviyyələr arasında fərqi göstərir. Bu yanaşmalar şuurun yalnız fiziki proseslərlə məhdudlaşmadığını simvolik dillə ifadə edir. Müasir elmdə şuur problemi. Müasir elmdə şuur hələ də tam izah olunmamış fenomen olaraq qalır. Bu problem fəlsəfədə Hard Problem of Consciousness kimi tanınır və David Chalmers tərəfindən sistemli şəkildə formalaşdırılmışdır. Neyrologiya beynin mürəkkəb strukturunu və funksiyalarını izah etsə də, bu fiziki proseslərin necə subyektiv təcrübəyə çevrildiyini tam açıqlaya bilmir. Elektrik və kimyəvi siqnalların hisslərə, düşüncələrə və şuurlu təcrübəyə necə çevrildiyi hələ də açıq sual olaraq qalır. Neyroilm və şuurun sərhədləri. Müasir tədqiqatlar göstərir ki, beynin müəyyən hissələri zədələndikdə yaddaş və davranış dəyişir, lakin özünü dərk etmə tam şəkildə yox olmur. Bu isə şuurun yalnız neyron fəaliyyətinin nəticəsi olmadığını göstərir. Antonio Damasio şuurun daha kompleks sistem olduğunu vurğulayaraq, onun yalnız bioloji mexanizmlərlə izah edilə bilməyəcəyini qeyd edir. Bəzi eksperimentlərdə göstərilmişdir ki, beyin qərarı şuurdan əvvəl formalaşdırır və şuur bu qərarı sonradan dərk edir. Bu fakt şuurun rolunun daha mürəkkəb və çoxqatlı olduğunu ortaya qoyur. Kvant yanaşmalar. Şuurun izahı üçün bəzi alimlər kvant nəzəriyyəsinə müraciət etmişdir. Roger Penrose və Stuart Hameroff tərəfindən irəli sürülən modellərə görə, şuur klassik fizika ilə tam izah edilə bilməyən proseslərlə əlaqəli ola bilər. Bu yanaşmalar tam sübut olunmasa da, bir məqamı aydın göstərir. Şuur maddi mexanizmlərlə məhdudlaşmır. Qavrayış və reallıq. Psixologiya göstərir ki, insan reallığı olduğu kimi deyil, onu qavradığı kimi görür. Vizual illüziyalar, yaddaş səhvləri və emosional təsirlər bunu açıq şəkildə sübut edir. Bu isə belə nəticəyə gətirir ki, reallıq ilə onun dərk olunması arasında fərq mövcuddur. İnsan gördüyünü deyil, beynin interpretasiya etdiyi modeli qəbul edir. Şuur və kainat, qarşılıqlı əlaqə. Bu nöqtədə əsas fəlsəfi sual yaranır. Şuur kainatın məhsuludur, yoxsa kainat şuurun təzahürüdür? Bu sualın cavabı hələ də açıqdır. Lakin müxtəlif sahələrdən əldə olunan nəticələr göstərir ki, şuur və reallıq bir-birindən tam ayrılmır. Müşahidə prosesi nəticəyə təsir edir və dərk edən sistem reallığın formalaşmasında rol oynayır. Bu yanaşma klassik obyektiv reallıq anlayışını yenidən nəzərdən keçirməyə səbəb olur. VM ilə vahid model. VM konsepsiyası bu əlaqəni vahid sistem daxilində izah edir. Bu yanaşmaya görə kainat vahid enerji və informasiya sistemidir və şuur bu sistemdən ayrı deyil. İnsan yalnız müşahidəçi deyil, o bu sistemin aktiv iştirakçısıdır və dərk etmə prosesi reallığın ayrılmaz hissəsinə çevrilib. Fəlsəfi nəticə. Bu başlıqdan çıxan əsas nəticə ondan ibarətdir ki, şuur maddənin sadə məhsulu deyil. O, daha geniş və daha dərin sistemlə əlaqəlidir. İnsan kainatdan ayrı deyil, onun davamı və şuurlu ifadəsidir.
Bu yanaşma qədim fəlsəfi ideyaları, dini anlayışları və müasir elmi axtarışları vahid xəttə birləşdirir. Yeni fəlsəfi yanaşma. Bu mərhələdə müəllifin mövqeyi aydın şəkildə formalaşır. Kainat və şuur ayrı sistemlər deyil, onlar eyni reallığın fərqli tərəfləridir. İnsan bu əlaqənin mərkəzində yerləşir. Bu yanaşma artıq yalnız nəzəri fikir deyil, bu yeni fəlsəfi məktəbin əsasını təşkil edən sistemli baxışdır. Nəticə. Şuur və kainat arasındakı əlaqə insanın özünü və reallığı anlama cəhdinin ən dərin mərhələsidir. Elm bu əlaqəni izah etməyə çalışır, fəlsəfə onu anlamağa yönəlir, din isə onu simvolikliklə ifadə edir. Viem konsepsiyası isə bu üç istiqaməti birləşdirərək belə nəticəyə gəlir. İnsan kainatı yalnız müşahidə etmir. O, bu sistemin şuurlu hissəsi kimi onu dərk edir və bu dərk prosesi reallığın özünün bir parçasına çevrilir.